Ermənistan Rusiyanı şantaj etməyə devam edəcəksə, arzuladıkları kimi Qarabağın yox Zəngəzurun statusu ilə danışıqlara hazırlaşsın. Oxu24.com xəbər verir ki, bu fikirləri Rusiyalı jurnalist, politolog Maksim Şevçenko bildirib. O, ermənilərin sülh danışıqlarına yox, Rusiyanı kollektiv müqavilə təşkilatı ölkələrinin şantaja başlamağına münasibət bildirib. Bugün ermənilərə açıq şəkildə göstərildi ki, Rusiyanı şantaja davam edərsə, onlar tezliklə Qarabağın statusu deyil, Zəngəzurun statusu ilə bağlı danışıqlara başlaya bilərlər deyə Şevçenko vurğulayıb.